Hazırdır. Deməli bizdə Spring olacaq. Springin məlumatı yəqin burada 1-2 nəfərim var, çox yoxdur. İndi başlayıram sıfırdan. Spring ümumiyyətlə nə deməkdir? Yadınızda bir ara saytlar bilirdim ha, yazdığınız kodlar biri var. Burada görürsüz. Baxın. Bir saniyə, hə. Burada. Biri var yazdığınız kodun nəticəsini burada görürsüz. Outputda. Bir də var birbaşa saytın özündə görə bilirsiniz. Ya da Postman da elə bir şey var. Postmanda görürsüz. Bir dənə sadə sual. Burada kim Postman var 2 nəfərin ikisində də? Can səndə Postman var? Okey. Səndə var. Məhəmməd səndə Postman var, bir də Səid. Sizdə Postman var ikinizdə də yoxsa? Okey. İndi Postman yükləyəcəyik birazdan sizin üçün. Postman yükləyəndən sonra mən dərsi izah edəcəm və dərsi tam olaraq üstündən keçmiş olacaq. Postman mən dərs izah edəndən sonra deyəcəm yüklərsiniz. 5 dəqiqəyə şey edəcəm. Çox vaxt alan bir şey deyil. İzah edəcəm Postman nədir və s. sonra yüklərsiniz. Deməli başlayırıq nədən? Baxın Spring dediyimiz şey bu günə qədər screen edirəm. Hə, bir dəqiqə. Screen share edə bilərəm. Share edirəm. Okay. Deməli bizdə tema nədir? Baxın bu günə qədər yazırdıq kodu. Mən indi bir dənə yeni app yaradacağam birazdan. Həmin kodu biz harda run edirdik və bu outputda. İndi birbaşa veb saytında Postmanda görəcəyik. O da necə? Spring deyilən bir şey var. Spring Java-nın framework-udur. Framework nə deyilən bir şeydir? Məsələn, atıram siz 10 sətirlik bir kod yazırsınız, düzdür, bir əməliyyat icra etmək üçün. Spring onu sizə cəmi bir dənə annotasiyanın altında verə bilir. Məsələn, atıram repository var və s. və s. Məsələn, fikirləşin, bunun arxasında böyük bir klass var, amma o sizə bunu qısa annotasiya şəklində verir. Framework-ün mənası nə deməkdir? Baxın, Spring Boot is a framework. Framework-ün mənası demək ki, framework-ün açıqlaması yəni bir çərçivədir. Sizin kodunuzu bir səliqəli çərçivəyə salır və daha rahat kod yazma variantınızı sizə təklif edir. Daha rahat kod yazma variantını. İndi düşürəm burada izah edeyim ki, tam olaraq Spring Boot nə deməkdir? Spring Boot-dur adı. Okay. Gəlin bura. Spring Boot. Baxın, bu logosudur. Belə. Okay. Bir dənə yarpaq logosu var. Bu da Spring Boot-un öz logosudur. Hal-hazırda ən son versiyası istifadə olunan aktiv versiyası 3.5-ci versiyadır. Məsələn, biz də özümüz hal-hazırda şirkətdə hamısını versiyaları upgrade edirik, 2.2-dən 3.5-ə qaldırırıq. İndi gəldim bura. Burada burayla gedəcəm və tam olaraq izah edəcəm nə deməkdir. Baxın, adi çox sadə bir şey deyəcəm. Notion özünün istifadəsini görürsünüz, istifadə qaydasını. Burada nə var? Məsələn, mən nəyisə bura yazıram, düzdür. Mən nəyisə bura yazmağım nədir? Nəsə bir şey yazıram və yaxud da ki, səhifəyə girib enteri basanda səhifənin içində nə varsa mən görürəm. Və yaxud da ki, burada nəyisə nə edirəm? Delete edirəm. Məsələn, atıram, gəlirəm bura. Məsələn, burada nə delete edirəm? Bir də nə var? Burada olan cari içində olan bir kodumu dəyişirəm, yazımı dəyişirəm. Məsələn, easily yox, nə bilim belə bir şey yazıram. Mən nə etdim? Birinci səhifəyə nəyisə yazdım və belə əllə yazıram. Yəni post elədim. Okay, baxın post. Bir də var səhifəyə girən kimi, bax enter basıb girən kimi səhifənin qabağıma çıxdı gördünüz. Bu nədir? Get elədim səhifəni. Bu get idi. Put nədir? Yəni nəyisə update eləmək, update. Put demək ki, easily götürüb dəyişirsiniz, nəsə başqa bir şey yazırsınız. Bu da update eləməkdir. Yəni put. Bir delete nədir? Yəni hansısa bir sətri gəlib silirsiniz. Yəni Spring-in əsas mahiyyəti, yəni bir sayta daxil olanda cəmi 4 dənə əməliyyat orada apara bilərsiniz. Ya adi məsələn Instagram və yaxud da hansısa bir sayt düşünün. Nəyisə orada paylaşa bilərsiniz. Girən kimi paylaşdığınızı görə bilərsiniz, yəni get. Paylaşdığınızı nəyisə bəyənmədinizsə onu dəyişə bilərsiniz, update, put yəni. Və yaxud da bir şey tamamilə silmək istəyirsə delete çağırıb ümumiyyətcə onu silə bilirsiniz. İndi buradan izah edirəm nəyi. Baxın, runs a web app application without complex configuration. Bu demək ki, bayaq dediyim temadır. Böyük konfigurasiya kodlar yazmaq yerinə bir dənə sadə annotasiya ilə istifadə edə bilirsiniz. Tomcat istifadə edir arxada, bunu da izah edəcəm. Tomcat nə deməkdir? Tomcat tooldur. Tomcat pişik işarəsi olan bir dənə tool. Baxın, belə bir işarəsi var. Logosu budur. Apache Tomcat. Bunu da hələ ki keçirin. Helps us write REST APIs easily. REST API bizim həmin o Spring app yazacaq birazdan. O bizim nədir? REST API. Yəni Spring app'in tam səthi adı REST API-lər gedir. Yəni siz Spring-in içində nə yazacaqsınız? Endpointer yazacaqsınız da, yəni metodlar. Sizin dillə desək, post, get, put, delete metodları. Həmin metodun hər birinin ayrı-ayrı adı API-dir. Okay? Bu ona görə biz API deyirik, REST API. In simple words, Spring Boot lets us write backend code fast and quick. Xırda deyişlə baxsaq, Spring bizə nəyə kömək edir? Backend kodları sürətli təmiz yazmağa kömək edir. What is CRUD? CRUD-ın da açıqlaması odur, müsahibə suallarından biridir. CRUD nədir? Yəni CRUD
4 dənə hərfi sözün birləşməsindən kiçik hərflərdən ibarətdir. Məsələn, create, read, update, delete. Yəni 4 dənə hərf birləşməsini birləşdirir, söz halına gətirir, birləşdirib bizə verir. Burada bayaq edilədiyim şeylərdir. HTTP metodları nədir? Bax, birazdan postman keçəcəm. Bax, bu HTTP metod, burada get var, post var, put var, delete var və s. O həmin ki, buradakılardır. Create var, read var, update var, delete var. Okay. Almost every real backend system uses CRUD. Yəni bütün sistemlər, backend sistemlər ki var, biz hal-hazırda işləyirik. Hamısı arxada CRUD istifadə edir, hamısı. Adi mən açıb simple bu appi belə göstərsəm sizə, baxın. Controller. Gördünüz, get var, post var. Daha sonra burada get var təzədən. Cürbəcür endpointlər var. Put və delete burada lazım olmadığı üçün burada istifadə olmuyor. Amma app nə appdir? Baxın, REST API demişdim o bayaq sizə. Burada REST API. Bax, appə baxın. REST controller app'in. Yəni bizim bu app nədir? REST API app'idir. Controller'ım. İndi birazdan onları gələcəm, praktiki göstərəcəm. Okay. Mən yadınızda deyirdim bugünə qədər ki, məsələn, user class yaradırsınız, onu ayrı pakejdə yaradın, controller'ı ayrı pakejdə yaradın, hamısını deyirdim. O məntiqini bu dərs başa düşəcəksiniz ki, mən nəyə görə elə deyirdim. Çünki burada baxın, controller var, servis var, repository var. Niyə mən databaza dərsini, bundan sonra ikinci hissəsini keçəcəm databazanın? Çünki bu dərs repository var. Repository bizdə nə demək olacaq? Yəni sizin kodunuzun birbaşa databazaya bağlandığı yer bura olacaq, repository. Bir də servis var. Servis nədir? Bütün kodun məntiqləri servisdə yazılacaq. Controller nədir? Joystick var, məsələn, putda X-i basırsınız, bu X bunun içində olacaq. Burada sadəcə olaraq knopkanı saxlayacaq. Müştəri istənilən knopkanı bassa, avtomatik ox gedir hara servisə, məntiq burada işləyir və məntiq də gedib databazaya buradan müraciət edir. Bunlar hər bir ayrı klasslar olacaq. Okay. İndi gəlin, mən bir dənə app yaradaraq onu sizə izah etdim. Controller'da HTTP requestləri götürür sadəcə olaraq. Yəni budur, controller. HTTP requestləri burada göndərəcək. Mən kod şəklində gəlin başlayayım yazdım, sizə aydın olsun. Baxın, simple. Gəlirəm bura, bir dənə yeni app yaradıram sıfırdan. App'im, burada sola baxın. Solda cürbəcür var. Java, Kotlin, Groovy, Empty Project, Maven var, Spring Boot var. Spring Boot'u seçirsiniz. Bir də burada, baxın burada Gradle, Groovy var, Kotlin var, bir də Maven var. Siz Gradle seçirsiniz, amma Groovy olanı seçirsiniz. Gradle, Groovy. Okay. Groovy bir dildir. Kotlin seçməyin. Daha sonra buraya bir dənə proyektə ad verirsiniz. User Project. Okay. Proyektimin adı User Project'dir. İçində də hər şey var. Corretto'da versiyada 17 qalsın, problem deyil. Bir dənə bura nə edirəm? Next verirəm. Next verəndə mənə kitabxanaları gətirəcək. Baxın, kitabxanalar. Sağ olun. Və kitabxanalar da bunlar. Buradan istədiyiniz bir şeyi seçə bilirsiniz. Web. Bizə bir dənə bu lazımdır. Web nəyə görə? Çünki biz nə demişdik? Bizim bu yazdığımız app webdə işləyəcək axı, birbaşa web üzərində burada. Ona görə burada nəyi seçirik hal-hazırda? Sadəcə bir dənə webi. Webi seçdim, bura düşdü. Buradan silə də bilərsiniz. Bir buradan seçə bilərsiniz. Bir də belə bir şey var. Baxın, mən bunu seçib yaradıram. Create edirəm. Webi seçmədim. Təzədən yararam. New project, Spring, user project. Düşürəm bura. Groovy, okay. Is not empty, ignore and continue. Yes. Buraya yazıram web. Bunu seçirəm, create edirəm. New window. Mən artıq proyektim yaranır. Mən gördünüz, birbaşa IntelliJ içindən elədim. Amma siz həmçinin gəlib buradan da edə bilərsiniz. Spring Initializer var. Bura girə bilərsiniz. Baxın, buradan da edə bilərsiniz. Belə bir linkdir. Gələrsiniz burada, app'in adını burada verərsiniz. Atıram, nə olsun app'in adı? User app verərsiniz. Dependency add var burada kənar. Burada bassaz, web versəz, Spring Web. Belə də yarada bilərsiniz. Generate versəm, avtomatik app'i haratıb bura atacaq məndə. Buradan da yarada bilərsiniz. Amma normalda IntelliJ daha sürətli olduğu üçün buradan yaradırlar. Buradan yaratdım. Okay. Baxın, app'im hazırda, hal-hazırda. Amma app'in bugünə qədər işlətdiyimiz app'lərdən fərq odur ki, buranı görürsünüz main. Burada nə yazılıb? Spring Boot Application. Yəni bu app'im nə app'idir? Spring app'idir. Bu app Spring app'idir. Okay. Çox sorry, qrupda nəsə baş verir bayaqda. Nəsə qrupda baş verir, nəsə. Davam edirəm. Bu Spring app'dir. Nəsə. Məndə tutmasın. Başlayıram indi izah eləməyə təməldən.
Okay. Say no, please. Bir saniye. Bir saniye. Okay, ise. Baxın, mən bu yaxın demişdim sizə. App'in nəyi var? Nəysə, Gülsən bizə həll edəcəm, müjü keçib. App'in nəyi var? Controller var, servisi var, reposu var. Mən gəlirəm bura. Repository. Okay, nəysə. Repository yaratdım. Bu nədir? Baxın. Bu databazaya bağlanan hissəsidir. Repo. Nəysə. Bir də app'in nəyi var? Servisi var. Ancaq pakejlər yaradırım, başqa iş. Okay. Nəysə. Baxın, 3 dənə pakej yaratdım. Controller, repo, servis. Bir dənə də pakej yaradıram, model adında. Model. Mənim bu dəqiqə 4 dənə pakejim 4-ü də hazırdır. Biz burada nə edəcəyik? User istifadəçi üzərindən Spring-də bir dənə sadə bir app yazacaq və onu Postman-dan çağırıb yoxlayacaq ki, işləyir yoxsa yox. Okay, gəlirəm bura. Bu app Spring app yazılanda həmişə ayaqdan yazılır, başa doğru gedir. Birbaşa başdan yazılmır. Ayaqdan necə yazılır? Birinci həmişə repo yaradılır. Repo ilə databaza. Yəni sənin databazan olmasa, sənin backend kodunun bir mənası qalmır. Düzdür? Ona görə birinci databazaya aid olan hissəsini yazırsın. Repozitorinin içində yazıram. Baxın, controller'ın içində app'in adı nədir? User. Controller'ın içində user controller yazacağam. Repo'nun içində user repository, servisin içində user service. Birinci yaradıram nəyi? Repository. Yaradıram burada user repository. Yaratdım. Bir dənə adını düzəldim. Okay. Bunu da yerine yazmışam. Və yaratdım user repository. Bir dənə bunun üstünə, baxın Spring-ə məxsus nədir mən özəlliyi olan. Bunun üstə yazıram nə? At yazıram. Repository. Görürsünüz bu hardan gəlir? Org.Spring Framework-ın içindən gəlir. Bunu götürdüm, yapışdırdım bura. Bir dənə də başqa klass yaradıram. Model bizim nəyimizdir? O təməl istifadəçi var ha, user'ın özü. O həmişə modelin içində yaradılır. Model nədir? Yəni maneken. Sizin struktur skeletiniz burada yaradılır. Buraya yazıram nə? User. User'ın özü burada olacaq. O sadə bir şey. Bir də controller var. Controller'ın içinə user controller. Fikrin hər birinin qarşısında bir dənə user artırmağınız kifayət edir. Servisin içində nə olacaq? User service. User service. Üçü də hazırdır. Okay. Bunu bağlayıram. İndi baxın, yuxarıdan baxın arzulanınca vururam. Controller servisə gəlir, servis repoya gəlir, user da tamamilə ayrı bir şeydir. Reponun içində yaratdığım repository. İndi gəldim servisin içinə. Servisin də üstündə nə yazıram? Servis. Controller'ın da içində nə yazıram? REST controller. Üçün də annotasiyasını hazırladım. Bunların rolu nədir? Baxın, adı xəritə işarəsi yarandı. Yəni browserə aparacaqsınız, gördünüz. Bu sizi browserə apar avtomatik. Göstərir ki, browserdən bu formata çağıra bilərsən. İşte. İndi gəlirəm bura. Open user service repository user. Mən birinci nəyi yaradıram? Ən təməl birinci yaradılan şey modelin özüdür, yəni user'ın özüdür. Yəni birinci user yaradılır. Mən gəlirəm bura. İçəri nə user nəyə olsun? ID-si və name'i var da. Private string int id bir də private string name. Müştərinin ID-si var, adı var. Bildiyimiz kimi encapsulation-a görə nə edirəm? Birinci sadə konstruktor yaradıram. Yaratdım. Bir dənə də boş konstruktor yaradıram. Public. Bugünə qədər keçdiyimiz dərslərdə sadəcə hamısı bir yerdə olacaq. Bir dənə də boş konstruktor yarattım. İndi nə yaradıram? Encapsulation, yəni getter və setter yaradıram. Düşürəm aşağı. Getter setterdə yaratdım. Filtrim 2 dənədir. Boş konstruktorum var, dolu konstruktorum var, get və setlərim var. Bu user'ım hoca hazırdır. Buna biz nə deyirik? Model. Mənim yəni nəyim hazırdır? Modelim hoca hazırdır. İndi gəldim repo'nun içinə. Repo'nun içində mən mock database yazacağam və sizi mock'dan tanış edəcəm. Mock database. Yəni
bizim ne diyeyim də, süni yaradılmış databaza. Düşürəm aşağı. Bizim nəyimiz var? Bir dənə databaza özünü nəyi saxlayır? Dəyərləri saxlayır, düzdür. Dəyər adı saxlayır bir korobkanın içində. İndi korobkanın mən klasın içində birbaşa mock yazacağam. Mən sizə demişdim ha, frontla back işləyir. Front asılı olmaq üçün back birinci ona mock data verir. İndi o mən fikirləşdim, mən back-endi yazmağım bir həftə alacaq, amma front məndən gözləyir. Mən fronta mock data verirəm. Yazıram burada private final olmasın, list. Okay. İçi nə olacaq listin içində? User. Buraya yazıram ki, users bərabər new array list. Okay. Bağla. Onu da import etdim. Listi də import elədim. Hazırdır. Mənim bir dənə boş korobkam var. İndi birazdan korobkanın için prosta mən nə edəcəm? Dolduracağım. Mən bayaq nə demişdim? Krat. Krat nə deməkdir? Belə yazaq. Krat. Birinci nədir? Create. Okay. Sonra read, update, delete. Şimdi bunları bir reallaşdıracaq. Create nə deməkdir? Yaratmaq. Şimdi biz nə edirik burada? Bunları yazmağa məncə ehtiyac yoxdur. İlk endpoint var. İndi endpoint məntiqini sizə izah edəcəm. Hər birini üstə yazacağam. Endpoint. Bu bir endpoint. Endpoint nədir? Bir metodun adı burada endpoint gedəcək. Düşürəm aşağı. Birincimizin adı nə olsun? Create. Create nədir? Yəni anar bir data göndərəcək. Mən onu nə edəcəm? Databazama yazacağım. Bu sizin üstünə yazıram. Mock database. Bu sizin mock databazanızdır. İndi düşürəm bura. Yaradıram. Public. Okay. İçinə nə yazacağam? User yaradıram da. User. O metod yazıram. Başqa iş nəmirəm. Save. İstəyən bir şeyi yaza bilərsiniz. Save user da yaza bilərsiniz. İçinə nə göndərəcəm? User. İndi mən prosta bir dənə burada yazıram ki, users.add user. İndi izah edəcəm, mən burada nəyə necə yazdım, niyə yazdım. Baxın, mən neynədim? Boş bir dənə mock databaza yaratdım. Bugün ve PostgreSQL-da yaradıcıda baza, table yaratmışıq keçindiniz. Bu sizin table'ınızdır var. Users adlı table'dır. Güya varmış. Hə, güya varmış kimi. Və girdi içinə public user bir dənə metod yaratdım. Public user save user. Yəni neyinə? Create elə. Endpoint üstə yazıram ki, create. Hətta gəlin adını normal yazaq. Create. Elə bu adlı bura köçürəcəm. Create. Bu nə edir? Mən bir dənə obyekt göndərəcəm bura, user tipində obyekt. Həmin obyekti nə edir? Listin içinə əlavə edəcək. Users listinin içinə edəcək nəyi? Mənim buradan göndərdiyim obyekti. Və return nəyə görə yazdım? Postmanda biz birazdan request göndərir də həqiqətən də göndərdiyim data mənə qaytarsın, görün düz şey yazmışam bura. O yazmağı yazır, bir də sizə göstərir ki, ana bax bunu yazdım. Kənan, bunu yazdım. Select from listəsi bu. Bu yox, o aşağıda. Bu prosta create. Prosta mən create-ni oynadım ki, return nəyə mən həmçinin datanı görüm sən nə yazdın içəri. İndi düşürəm aşağı. Bura nə yazıram? İndi nədir bizə? Read. Bu select from'dur. İndi buraya yazıram ki, endpoint read. Qarşısına slash. İndi düşürəm aşağı. İndi bura nə verək? Oxumaq nə demək? Yəni hər şey gətir də. Adı üstündə all. Public. Hər şeyi oxuyacaq üçün nə edirəm? List. Nə qədər deyirəm içəridə user var, hamısını oxu. Adını nə qoymuşam? Read. Read all. Yəni hamısını gətir. Yəni bura parametr verməyə ehtiyac yoxdur. Nəyə görə? Çünki zaten mən bunu çağıranda bu mənası odur ki, içəridə nə varsa sizə gətirməlidir də. Başqa bir xüsusiyyəti yoxdur. Return users. Niyə users yazdım? Çünki users'ın tipi nədir? Bu. Mən də geriyə zaten nə gözləyirəm? Elə eyni şey. Burası hər kəs aydındır. Return users niyə yazdım? O sonrası gəlsin. Hə. Yes. Çünki bura niyə bəs parametri göndərmədim? Kənan Zeynal Məhəmməd Seyid. Niyə parametri göndərmədim read all eləyəndə? Nə varsa gətir. Hə. Yes, çünki all. Nə varsa dedim, get gətir. Bu da bizim nəyimiz idi? Read'imiz idi. İndi bir dənə də düşürəm aşağı. Üçüncü endpoint'im var. Endpoint. Bunun da adı nədir? Update. Update. Bir də karta səsində create var. Yəni bu ölçüdə olan şeyləri göndərə bilərsən. Yes. Create, karkası create verirsən həmişə. Bir də bizim İndi mən yaradacağım nəyi? Kradan. Repository. İndi bunu yaradacağım mən. Ano update. Bizə lazımdır update.
De burada. Burada hər şey bir-birinə qarşı. Okay, vacib deyil. İndi mən yaradacağam update. Update nə edir? Baxın, düşürəm aşağıya. Public. Bura mesaj göndərir, yoxsa nə qaytaraq? User update. Mən düşünüm. Burada verib body qaytarmış. Mən amma body qaytarmaq istəsəm bəs. Mən body qaytarmaq istəsəm. Okay, mən body qaytaracağam burada. Tamam. Mən qaytaracağım user. Body bunu yazıram. Update. Deyirəm ki, update. İçəri mən nə göndərəcəm? Update nə deməkdir? Bayaq sizə Notion'da göstərdim. Olan bir şeyi dəyişirsiniz. Olan bir şey user-da içində. Deməli, sizin zaten user göndərməlisiniz. User göndərirəm. Düşürəm aşağı. Bax, atıram. İçəridə 10 dənə adam var. Düzdür. Biz içəridə 5 dənə tələbəyik. Çöldən bir nəfər gəldi ki, məsələn, anarın məsələn atıram, papağını dəyiş, nə, açıqsın get dəyiş. Yəni içəridə birinci gəldi nə etməli? Anarı tapmalıdır da. Risk gəlib ilk adamdan dəyişəməz axı. İçəri girib birini soruşmalıdır, anar kimdir? Düzdür. İndi mən içəri girəcəm. Deyəcəm ki, içəridə bu istədiyi adam kimdir? Onun üçün nə etməliyəm? Bütün bunun içinə baxmalıyam, loop eləməliyəm ki, görüm içəridə anar var ümumiyyətcə. Yazıram nə deməli, bir dənə for yaradıram, for each. Bütün user'ları eş eləmək üçün. User tipində users. Okay. İndi update user verək. Bunun altına ki seçilsin. İndi içəri girib hamısını eş elədi. Və mən burada if məntiq qoyacağam. Mən deyəcəm ki, if user nöqtə get id okay, bərabərdir update user. Mənə çöldən gələn user ki olacaq. Ha. Deyəcəm ki, içəridə olan hər hansısa bir user ID-si əgər bərabər olarsa çöldən gələn user'ın ID-sinə, okay, o zaman nə edirəm? User nöqtə set name deyirəm ki, əgər mənim içəridə hər hansı bir user'ım ID-im çöldən gələn bir hər hansı user ID bərabərdirsə, yəni çöldə anarla girib jurnalda, anar içəridə əgər varsa həmin ID-də adam, neynə? Həmin anarın içəridəki adına yuxarıdan gələn adı götür set elə. Yəni updated user nöqtə get name. Onu götür aşağıdakı anara set elə. Və düşürəm aşağı nə edirəm? Set eləyəndən sonra da qaytar mənə görüm kimə əlavə elədim. Return user. Yəni return nədə görürəm bu user? Tapdığın kimdir? Return biz nə demək axırda yazdım. Çünki bu tapır birinci. Tapandan sonra gedir, dəyişir. Və burada loop eləyir. Burada o girib axtarır. Kim bərabərsə həmin ID-yə tapdı. Tapan kimi adını dəyişir. Nəyi qoyur? Çöldən gələn yeni adı bura yapışdırır. Sonra da həmin tapdığı bu user ki var, dəyişib baxır, onu mənə geri qaytarır. Şu. Dəyişmək və s. bir şey. Yes, dəyişir. Məsələn, girdi içəri, anarın adını dəyişir. Deyir, anarın adı nədir? Əli. Girdi içəri. Bütün sinifə baxır indi, forma. Bütün sıralara baxır. Deyir, anar adında kim var? Bax, ID ilə. Deyir, anar ID-sində kim var? Əlində ID-nin gir bax otağa. Ona 3 verirlər. 3-ü tap. Üçüncü ailənin adını dəyişir. Hə. Yes. Burada 3-ü tapır. Burada həmin 3-ün adına nə edir? Çöldən götürdüyü adı gətirir. Yuxarıda kimsə komanda vermişdi. O adı gətirib 3-ə yapışdırır. Və sonra deyir ki, anar bax, çöldəki adama deyir ki, baxın, anarın adını dəyişdim, indi bu oldu. Yeni user. Və ən sonda bir dənə return null verək. Kodumuz bağlansın deyə. Okay. İndi düşürəm aşağı. Nə bir şey yoxlayacağam. Okay, belə yox. Biraz nə deyəyim. Burada işimizə yaramayacaq. Bir də bizdə nə var? Delete var. Delete nədir bayaq kimi? Yəni burada opsiz götürüb bunu nə edə bilərsiniz? Silə də bilərsiniz. Şəməki formada ailənin falan adı falan silmək kimdir? Yes. ID-yə görə silə bilərsin. O da buradadır məntiq. Gəlirəm bura. Public void delete. Birinci yuxarı yazaq ki endpoint delete. Public void delete. Delete nə edəcək zaten? ID nə edəcək? İçəridə bir ID olmalıdır ki, onu dəyişsin. Bu ID ilə. Mənim bu tipim nə idi? Int. Deməli, gəlirəm bura nə yazıram? Int ID. Düşürəm aşağı. İndi mən deyirəm ki, həmin bu users'ın içində bayaq necə axtarmışdım, indi yenə axtaracağam. Users nöqtə. Deyirəm remove if. Yəni bu nə deməkdir? Tap əgər edə bir şey içəridə varsa sil. Bu nədir? User lambda string user nöqtə get id. Yəni içəridəki hər hansısa bir id bərabərdirsə çöldən anarın göndərdiyi bir id-yə
Anarın göndərdiyi bir ID bərabərdirsə, onu neyinə? Sil. Yəni bu neynədir? Users, yəni bunu çağırdı usersə. Dedi remove if. Remove nə deməkdir? Sil əgər. Əgərin şərti bunun içində yazdım. İçəridəki anarın ID-si mənim verdiyim ID-yə bərabərdirsə, yəni içəridə belə bir ID adam varsa, neynə onu? Sil. Remove. Geriyə nə qaytarır? Boolean. True, false. Boolean qaytarır. Baxın. Burada. Deyir ya true ya da false. Okay. Remove if verdim, bu da hazırdır. Mən nə etdim indi? Mən CRUD yazdım, amma repozitorinin içində yazmışam hələ ki. İndi mən demişdim, ayaqdan başa doğru gedirik. Ayağı yazdıq bu dəqiqə. İndi bunu başa doğru daşıyacaq. Nəyə görə daşıyacaq? Baxın, mənim postmanım var burada. Birazdan göstər. Postman nədir? Sayta girəndə google.com yazırsa, o gedib harası çıxır. Bu da sizin test Google-unuzdur, bax. Bura sizin URL yazdığınız yerdir. Necə Google yazırdınız? Bu da eyni şeydir. Buradan gözləyin. Və eyni məntiqdir. Gördünüz, 200 qaytardı. Sadə bura bildiyim browserdir. Google.com yazdım. Google'un bildiyi mənə bəzi dataları gətirdi. Gördünüz. Bax, dataları gətirdi mənə. Amma bura qarışıq bir şey yazsa, məsələn, elə bir şey deyək ki, yoxdur. Avtomatik nə baş verər? Could not send request. Request-i göndərmədim, çünki elə bir yol deyir, yoxdur. Elə bir pəz yoxdur. İndi biz də elə bir şey yazacaq ki, biz ümumiyyətlə browser veb-saytı tanıdırıq ki, mənim yazdığım kimi bir kod da var, onu da get tap veb-saytın üzərindən. Biz onu göstərəcəyik indi. İndi gəldim bura. Bu nə idi? Repozitor. Repozitor bizdə hazırdır. Bir dənə də gəlirəm yazıram nə? Servis. O servis yazmışam burada. Servisin bir dənə işi nədir? Gəlib buranı prosa çağırsın. Başqa iş nədir? Hal-hazırda. Bizim məntiqlə. Düşürəm servisə. Sizə bir şey izah edəcəm. Dependency injection. Dependency injection mənası deməli ki, sən servislə repo klasslarının ikisində bir-birinə belə zəncirləyirsən, bağlayırsan. İndi onu inject edəcəm. Inject necə olur? Yadınızda bir dənə obyekt yaradırdıq. Obyektin adı nöqtə yazıb onun için görürdü ya. İndi eyni məntiq yazacağım. Düşürəm aşağı. Private final. Adı nədir bu klasın? Repository. User repository. User repository. Все. Bu niyə xətadır? Çünki konstruktor istəyir. Bir dənə də konstruktorunu yaradıram. Все. Hazırdır. User repository mən nə etdim? Dependency inject edim. Sizdən müsahibədə %100 soruşacaqlar Spring-ə girəndə ki, DI nədir? Yəni, ona qısa versiyası budur, DI. Dependency injection nədir? Siz deyirsiniz ki, mən controller'ı servisə və yaxud da servisi repoya bağlamaq üçün və yaxud da istənilən klası bir-biri arasında inject edib bağlamaq üçün mən nə istifadə edirəm? Dependency injection. Dependency nə deməkdir? Asıllıq. Yəni, mənim servisim nədən asılıdır? Repodan asılıdır. Yəni, extend yazmadan şey demək. Hə, yes. Extend yazmadan birbaşa burada inject elədim datanı. Bir filin içində adı yazılır. Yes. İndi düşürəm aşağı. Eyni bu arzulığı nə yazmışsınızsa, burada götürüb onu yazırsınız. Amma kopyalamışsınız. Baxın, üst var ha, üst metodun adı həmişə eyni olur. Bax, create yazmırıq. Düşürəm bura. Create. Eyni üstü götürəcəm, o başqa işləməyəcəm. Bax, create-i. Body'sini götürmüşsünüz, bura lazım deyil. Ancaq üstü. Üstü yazdım burada. Düzdür? Mən burada heç nə etməyəcəm. Bir dənə yazacağım ki, return. User bunu nəyə görə inject edib buraya yazmışdım. İndi götürəcəm, bunu yazacağım aşağıda. Deyəcəm ki, user repository nöqtə create. Niyə? Çünki burada nə var? Burada create var. Gördünüz? İndi bura mən user repository nöqtə verəndə avtomatik nə görürəm? Bunun içindəkini görürəm. İçindəki nədir? Create yazmışdım. Baxın, burada create. Bunun da adı create olduğu üçün siz burada nə edirsiniz? Create-i çağırırsınız. İçinə də nəyi göndərirsən? Bu səndən nə gözləyir burada? Hə? Nə gözləyir bu? User. İndi göndərdim user. Yoğun obyektini yaratmış kimi bir şey oldu. Elə ki, obyektini yaratmadan da burada metodun şey yapıyor. Yes. Onun içindekiler. Yes. Siz burada nə edirsiniz? Birbaşa buna deyirlər inject. Dependency injection. İkinci nədir sizdə repozitorun içində? Read, oxu. Və yenə bax, üst sətri götürürəm, full. Body götürmüşsünüz. Üst sətri deyirəm bura, atacam bura. Read. Attım bura, bir dənə mötərizə açıb bağladım. Burada məqsəd bir dənədir. Inject elədiyiniz repozitorunu çağırırsınız. Nöqtə verirəm, yenə nə oxuyuram? Read all. Read all-u haradan aldım? Bu. Fikrin yazdıqca bunların ışığı yanır, görürsünüz. Bayaqdan bu tündüydü. Bax, siləndə bunu bir dənə. Siləndə tündür. Amma istifadə etdim deyə, bax, adi üstünə gətirsəm nə deyir? Deyir, is never used. Heç vaxt istifadə olunmuyor.
Amma mən bunu yazandan sonra istifadə edirəm axı. İşığı yanır. İstifadə olunur. Read istifadə elədim. Bura nə yazıram deyən? Return. İndi düşürəm aşağı. Create hazırdır, read hazır. Bir dənə nə var? Update. Update eyni var, yuxarısını kopyalayırsınız. Mən ən optimal variantı göstərəm, sizə ən rahat. Update. Saldım aşağı. Update nədir? Yenə bunu çağırıram. User repository və bunu. Yazıram bura. User repository nöqtə. Update'in adı nə gedir burada? Update prosto. Düşürəm buraya yazıram ki, update. İçində məndən nə gözləyir? User adını bir dəyər. Mən də zaten burada nə gətirmişəm? User. İndi həmin gətirdiyim user nə edirəm? Update user edirəm. Göndərdim bura. Bir dənə də qabağına yazıram. Return. Bu da belə. Bir dənə bizdə nə qaldı? Delete qaldı. Yəni baxın, bir dənə bunun işığı yanmır. Delete qaldı. Delete eyni qayda ilə təzini götürürəm. Düşürəm aşağı. Yazıram burada delete. İndi yazıram burada. Atıram bunu bura. Bağlayıram. İndi necə yazıram burada? Bir dənə siz deyin. Kağına tək yazıram burada. Eyni yuxarıdakı kimi arzuluğunu necə yazıblar? Hamısında fikir eyni məntiqdir. Burada nə yazmalıyım? Return. User repository yazacaqlar. Nöqtə. Nöqtələrdə hamısını selektləyirsən. Read all hamısını silir. Read all hamısını selektləyirsən. Read all oxuyur. Read. Silmək delete. Dedim, yəni read all desəyir, delete hamısını silməyəcək olsun. Yox. Mən bu delete'in prosta ad deyim. Bunun xüsusi mənası yoxdur. Sənin məntiqin buradadır. Burada nə versən onu da işləyəcək. Delete verib read all yazsan, gedib hamısını oxuyub gətirəcək. Bu sənin sadəcə olaraq developer kodu başa düşürsən, sən nə yazmaq istəyirsən, ona görə yazırsan. Yox. Burada istəyən şey verə bilərsən, string də verə bilərsən. Siləndə məsələn sən istəsən ki, siləndən sonra desin ki, uğurla silindi, string yaz. O boş bir şey. Və user.read all. Read all, onun yerinə şey yazmalıydı, delete yazmalıydı. Yes, delete. Delete haradan gəlir? Bunun içindən gəlir. Bunun içindən gəlir. Niyə məndə xəta verdi? Yes. Bu editörünü yemraq. Bu sadə. Gördünüz nə yəni? Bax, eyni bura yazdığım məntiqi create, read, update, delete eyni servisə köçürdüm. Create, read, update, delete. Düzdür? İndi eyni təzədən bunu buradan götürüb hara daşıyıram? Control-ora daşıyıram. Repo hazır. Servisə daşımışam. İndi eynisini təzədən buradan götürürəm. Heç bir şey dəyişmişsə. Bir dənə burada injection dəyişir. Burada mən nə etmişdim? Servisi repoya bağlamışdım. Düzdür? Ona görə servisin içində repozitorunu çağırdım. Düzdür? İndi buradan mı controller'ı özündən sonrakına bağlayıram. Ona görə burada nə yazıram? Private final user service. Burada da servisi bağlayıram controller'ı. Çünki bu özündən sonraya bağlanır. Necə ki bu özündən sonraya bağlanmışdır repoya. Controller da özündən sonra nədir? Servisə bağlanır. Bir dənə də inject edirəm, bitdi. Okey. Aydın oldu. Süper. İndi əsas nə gəldi? HTTP burada gəlir. Yazıram bura nə? HTTP requestlər burada olur. Hə. Yəni endpointlər. İndi düşək endpointləri yazaq. Bu nə idi bunun adı? Create, düzdür? Yəni nə idi? Create'in mənası nədir? Post. Postu da create'in mənası. İndi yarın bura nə yazıram? Bax, birinci sadə göstər. Eyni məntiqi bura köçürdürəm hələ. Yes. Eyni məntiqi sadə bura köçürdük hələ. Return user service nöqtə create. İçinə nəyə göndərəm? Bu user'ı bunun içinə atıram. User. Sadəcə olaraq bundan fərqi o olacaq ki, bu sadə metoduydu. Buna amma birazdan deyirəm, webdə işləsin. Burada. Orada işləmək üçün bura nə yazıram bir dənə üstünə? Post mapping. Çünki burada nə edirəm? Post edirəm. Başa düşdünüz? İçinə də bir dənə, burada nə yazıram? Anlaşılır olması üçün nə yazıram? Create yazıram. İstənilən bir şey yaza bilərsiniz.
İndi onu birazdan göstərəcəm mənası nədir bunlar. Manual idarə etmək. Hə. Manual buna ad verdim, nickname verdim mən. Bu verdiyim nickname prosta. Metoda nickname verdim. Bir dənə də bizdə nə var? Başqa. Read all var. Düzdür Kənan? İndi read all götürək. Düşək aşağı. İndi burada bir dənə də read all yazır. Return. Necə yazdım Kənan? Create edirik. Göstərir də o. Onu yazaq da. User service və Read all. Bax Kənan, onu create edirsən. Sən bura bax ki, bu nə edir? Read edir. Mən, bu sənə oxşuyur. Mən qapının üstə yazıram ki, hamam otağı. İçəri girsən gözün qonaq otağıdır. Ya mən çöldə gəl read all yazmışamsa, deməli içəridə read all deməlidir. Bunu başqa şey yazıb, buraya girsən başqa şey yazsan, developer çaşacaq. Developer nəticə yanlar onu read eləmək istəyir. Çağıracaq görəcək yanlar başqa şeydir. Ona görə. Bu nə edir? Read nə deməkdir? Oxumaq, düzdür? Get. Yəni nə edir? Get edir hamısını. Get mapping. Burada bir dənə içən yazaq ki, read. Bir dənə də qabağına slash qoyursunuz. Slash. Üçüncü nədir bizdə? Update. Bunu bax, başlığını götürürsən, gəldin bura. Update necə yazılır? Bunu belə deyək. Return user service nöqtə update, həmin updated user. Bunu da başına put yazırsınız. Put mapping update. Neynədim? Create'imi yazdım, read'imi yazdım, update'imi yazdım. Create nə deməkdir? Instagramda nəsə paylaşan yaradırıq ha. O nədir? Post. Ona görə qabağına post yazdım. Instagrama girən kimi reelsləri baxıb nə edirik? Read edirik, oxuyuruq. Ona görə oraya read yazdım, get yazdım. Instagramda post paylaşıb onu bəyənməyib, təzədən dəyişməyə çalışanda update edirik, onu dəyişirik. Onun kimi nədir? Update, put mapping. Putun mənası bərabərdir update-ə. Get'in mənası read-ə, postun mənası da create-ə. Qaldı bir dənə delete. Delete-i götürürsən, düşürsən aşağı, delete. İçinə də yazırsan, eyni məntiq. Return user service nöqtə delete. ID-ni də göndərirsən içinə. Belə. Okay. User service nöqtə delete, ID-ni göndərdim içinə. Bunu da üstünə yazıram. Delete mapping görürüz. Delete mapping. Bunu da içinə bir dənə yazıram ki, oxunaqlı olsun deyə. Delete. Все. Mənim endpoint, bunları endpoint deyirik. HTTP requestlər burada olur. Yəni endpointlər. Bu endpoint budur, bu yazılış endpoint deyirik biz buna da. Post var, get var, put var, delete var. 4 dənə endpointun 4-ü də buradadır. Bütün nə qədər sayt görürsünüz, web səhifələr hamısı bu 4 dənə şeyin üstündə işləyir. Yəni fikirləşin, yazıb, silib, pozub dəyişməkdən başqa nə var saytda? Ancaq bunlar da. Paylaş, sil, post, düzəliş eləsin. Hamısı da bunun altında var. Bu da hazırdır. Biz burada heç nəyə ehtiyacımız yoxdur. Birazdan detallar var, ona lazım olsa göstərəcəm. Okey, bu da hazırdır. İndi gəldim əsas nəyə? Postmana. İndi general blendiyim nədir? Bir dənə model yaratdım user adında. User nədir? Mənim təməlim bundan işləyir. User hazırdır. Repo var. Mock databaza yaratdım. Bir dənəsində o databazayı yazacaq, biri oradan oxuyacaq, biri orada update edəcək, biri də oradan siləcək. Bir dənə də servisim var, hansı ki bu gəlib bunu çağırır, reponu. Bir dənə də eyni məntiqdə controller var ki, gəlib servisi çağırır. Burada inject eləmişəm. Üstə yazıram. Dependency injection. Ən azı bir nokta da olsa, yəni Postman'da 100%. Postman'ın databazına əlaqəsi yoxdur. Postman deyir ki, hə. Yes. Çünki bunlar hazırdır, gördünüz. İndi gəlib Postman'ı necə istifadə edir ona. Bir dənə bura diqqətlə baxın. Bax. Bu başlıq həmişə hamısında eyni olur. HTTP localhost. Mənim bu dəqiqə bu appim sayta çıxıb, orijinal bir sayta çıxmıyor. Bax, hələ mənim kompüterimin içindədir. Bax, bu kompüterimdədir. Bu nədir? Lokaldır. Yəni, mənim kompüterim mənim lokalımdır. Deməli, o host nə gedir? Localhost. İndi bu appə heç nə etməyəcəm. Bir dənə appi run edirəm. O bugünə qədər run edirəcək. İndi run edirəm. Run. İndi baxın, görün nə baş verəcək. Bax, qalxır app. App necə qalxdı birinci? Nə yazılıb burada? Spring. Bax, burada nə yazılıb indi? Ən maraqlı, bax, bu Java-nın ən maraqlı yerləridir bura.
Deyir ki, Anar, sənin appin qalxdı. User project. Deyir, Anar, sənin appin qalxdı. Started user project application. Deyir, 1 saniyə ərzində ayaqdadır artıq. Hansı portdaran o? Tomcat started, Tomcat var da bayaq servis, embedded servisi budur. Hansı portdur? 80-80 görürsünüz burada. Tomcat onu bir portaya göstərir. Portu. Portayını. Tomcat biz nədir? Bir serverdir. Sizin app qoşulanda Springdə Tomcat ayaqda bir dənə server qaldırır. Həmin serverin üzərindən gəlib Springə çıxa bilirsiniz. İndi port qaldırıb ayaqda. 80-80 düzdür. Gəlirəm bura. Mənə 90-22 axı. Bunu yazıram bura. 80-80 düzdür. İndi gəldik bayaqdan verdiyim şeylərə. Biz bunları nəyə görə yazırdıq? Bax, create vermişəm ha, read vermişəm ha. İndi mən burada create yazsam, bax slash nə yazmışam bura? Slash create. Mən gəlib bura bir dənə slash create yazsam, deməli request-i hara göndərirəm? Bunun içinə göndərirəm. Amma slash read yazsam bura göndərmiş olurum. İndi create yazdım. Create bizdə nə istəyir burada hal-hazırda? User. İndi bu request body ilə olmalıdır. Məndə burada request body siz idi. Request body ilə göndərərik. Hələ belə yoxlayım, getməsə request body ilə göndərərəm. Problem deyil. Okay. İçində nə var? ID-si, bir də adı var. İndi gəlirəm bura. Body'yə adi bir də sadə göndərək görək nə baş verir. Test edəyək. Okay. Kanal içi boş göndərmiş. İndi gəl. Görək bura request gəlirmi heç? Okay. Started project. Create'im burada. Yazaq body. Burada row yazılır. Row'un içində yazır sanki. Burada yazaq ki, JSON açıram. Bir dənə ID-im var. ID-min içəri girəm. Tipi nədir? Int. Deməli, ID-im olsun 1. Bir dənə də name-im var. Name də olsun Anar. Request. Nə deyir bu? Localhost 80-80 create. Bir dəqiqə. Atıram request-i buradan. White label error. Onu niyə görmür? Resolved. Get is not support. Get göndərmir ya, biz post göndəririk. Niyə get göndərir ki bu? Postmandan oraya gelip çıxmır request-im. Okay. Postmanda burada mən əslində get-i çağırsam, get gələcək, gəlməyinə. Posta niyə göndərmir? Məncə request body görədir. Request body yazıram, okay. Request body yazdım. Yenidən run edirəm. Yenidən göndərəcəm postmanda. Qoy bir dənə qalxsın. Qalxdı mı? Qalxdı. Request göndərirəm, yenə işləmir. Start user application port 80. Mən burada nəyisə itirirəm, görmürəm onu. Amma nəyi görmədiyimi görmürəm. Request mapping. Bir saniyə. Request mapping. Yazaq bura. New. İndi gəlib buraya yazacağım. New. Belə qoyacağım. Anlayacağım. Bir şey çox pis gözdən qaçırıram hazırda. Okay. Localhost 80-80. 90-21 QR checkout payment new create. Bu bura. Əslində biz nəyə səhv göndəririk? Postman bura bağlana bilmir. Çünki adi get-i çağıracağım indi maraq üçün. Browserda. Buraya yazacağım read. Nə deyir burada? Okay, indi bura baxsaq. Read gəlirmi bura? New read. Qabağa new yazsam. Buraya məsələn request gedəcək. New read. Enter bastım, gördünüz gətirdi. Buraya gələndə completed verirəm, datalarım gəlir. Postman prostora bağlana bilmir. 90-90 Yox, inanmıram burada qalsın. Portunu manual dəyişərəm lazım olsa. Portu manual dəyişmək lazım deyil. Gəlin port manual dəyişim. Properties. Server. .port. Buradan portu dəyişə bilirsiniz. Məsələn, atıram 90-90 deyirəm portu burada. Təzədən run etsəm, app indi 80-80-də yox, 90-90-da qalxdı, gördünüz. İndi 90-90-dan yoxlayacağım. Məncə o deyil. Elə bir məntiq ola bilməz. Okay.
Düşünüm. Neye göre vermeye beyler? Request mapping, post create, worker, Telegram. App risk controller, app desa. Okay. Çədəyə. Alir o bağlasam göndərə bilir request. Nə deyir? Loglara baxacağım. Mənim öz postmanım heyif ki işləmir. Öz postmanımdan göndərsəydim normal. Postmanım açılmır nədənsə. Mənim postmanımla bağlı problem deyil hazırda. Çünki öz postmanımda işləmir. Niyəsə açılmır. Okay. Post mapping, new create, bla bla bla. Buradan götürsək, new verir. Okay, generate request in HTTP client. Aha. Get new. Click to prepay o değil. Generate open API draft. Başka şeydi. Create, new create. Okay. Try it out. Gönder. Request body required. ID, name, execute. Aha. Dəqiqə, buradan deyəsən işləyir. İndi bir dənə get eləyəcəm. Bir saniyə. Read. 90. No. 2 dəqiqə. Görmədiyimiz bir şey var. Mən bunu AI-dən soruşacağım. Çünki mən onu görmürəm. Faktiki olaraq onu görə bilmirəm. Məndən nə istədiyini. Onu görə deyəcəm. Serviste. Yox, bu